Salam hörmətli izləyicilər, hər vaxtın xeyir olsun. Biləcəri qəsəbəsində yaxşı bir yerdə ətraf villalardır bütöv. 5 sot torpağın içərisində belə bir möhtəşəm villa çıxıb satışa. Ev sahibi bu evi özün istifadəçi üçün inşa edib. Evin yan tərəfində sanitar qovşağı var. Həyət metlaq daşlarla üzlənib. Kolonlarla inşa edilmiş evdir. Mərtəbələr arası monolit betondur. Həyət metlaqla üzlənib. Avtomatik dərvaza quraşdırılıb. Həyətdə, bulaqda yığılıb. Evin fasadı, hasarlar həm içəri, həm çöldən kabancıq daşlarla üzlənib. Həyətdə yaşıllığı var. İki tərəfdə həm burada, həm də bu hissədə bulaqda yığılıb həyətdə istifadə eləmək üçün. Evin yan tərəfində su hovuzu üçün nəzərdə tutulmuş yerdir bura. Yol kənarıdır. Kim istəsə burada obyektdə düzəldə bilər, inşa edə bilər. Həyət çox gözəl yığılıb. Mən həyəti göstərim, evin fasadını bir də göstərim sizə. Bura qarajıdır. Komba aparatı bu hissədə quraşdırılıb. Buradan, qarajdan evin içərisində daxil olmaq üçün qapı qoyulub. Evin arxasında da yer var. Daxil olaq evin içərisində. Bura evin dəhlizidir. Sağda qladovkasıdır. Pilləkənlər də bahalı materialdan işlənib. Birinci mərtəbədə burada belə bir yardımcı otaq var. Müəyyən yük yığmaq üçün yerdir. Bura sanitar qovşağıdır birinci mərtəbənin. Bura birinci mərtəbədə mətbəxtdir. Pəncərlər hamısı öz həyətinə baxır. Bura qarajdan evin içərisində qapı qoyulduğu yerdir. Bura birinci mərtəbədə belə bir otaqdır. Pol parketdir. Qalxaq ikinci mərtəbəyə. Pilləkənlər də çox gözəl sərgəli təmir olunub. Bura ikinci mərtəbənin dəhlizidir. İri geniş dəhlizi var. Bu hissədən balkona. Balkonu var, çıxışı var balkona. Sağda bu hissədə ikinci mərtəbənin sanitar qovşağıdır. Duş qabının içində yer nəzərdə tutulub orada. Bura mətbəxtdir. Mətbəx mebeli yığılıb, bahalı materialdan. Yenə qeyd edirəm, satış üçün nəzərdə tutulmamış evdir. Şəxsi özü üçün inşa edilmiş bir evdir. Bura ikinci mərtəbədə yataq otağıdır. İri geniş yataq otağıdır. Bura qonaq otağıdır. Zövqlə təmir olunub.
Qonaq otağın küçədində baxaq. İşıqlı pəncərələri var. Qalxaq 3-cü mərtəbəyə. Real alıcı olsa qiymətdə razılaşım olacaq. Maraqlanmaq istəyənlər videonun aşağı hissəsində qeyd olunan nömrə ilə əlaqə saxlasın. Bura 3-cü mərtəbənin dəhlizidir. Dəhliz də genişdir. Buradan 3-cü mərtəbənin balkonudur. Solda bu hissədə bir yataq otağı. Bura ikinci yataq otağı. Bura üçüncü yataq otağı. Bir sözlə evə söz yoxdur. Çox gözəl də təmir olunub. Bura dördüncü yataq otağı. Bu yataq otağında sanitar qovşağı var. Dəhlizdə bu hissədə də yenə bir sanitar qovşaq var. Aksesuarlar da hamısı quraşdırılıb. Əgər sizin də satış əmlakınız varsa, bizə müraciət edin. Biz qısa zamanda satışına kömək edək. Kanalımıza abunə olmağı unutmayın. Kanalımıza abunə olun ki, yeni evlər satışa çıxanda xəbəriniz olsun. Sağ olun, bu qədər.